Bildiğiniz gibi 2021. yılda bir yenilik var. Bunlardan biri de quru qoşunları komandanlığının yaradılması ve quru qoşunlarının komandanlığının döyüş hazırlığı planına əsasən bu keçirilən bir təlimdir. Bu cür komanda qərargah təlimlerinin geçirilməsində xüsusən də komandir heyətinin hazırlığından gedir söhbət. Ve burada bu cür təlimler hərbi qərar qəbul etmə prosesinin həyata keçirilməsi, döyüş sahəsinin kəşfiyyat hazırlığı və bu proses çərçivəsində ərazi, xəritə və ərazinin maketi üzərində komandir heyətinin dinləmələrinin aparılması, lazımi koordinasiya işlərinin aparılması, xüsusən də rabitə vasitələrinin tətbiq olunması və bundan başqa quru qoşunları komandanlığı tək başına bu cür əməliyyatları icra eləmir. Burada xüsusən də digər qoşun növləri ilə koordinasiya işlərinin aparılması. Və Laçında bu cür təlimlər çox önəmlidir. Çünki bildiyim kimi dağlıq relif ərazi olaraq çətin bir şəraitli ərazi olduğu üçün bu cür ərazilərdə əsasən rabitə vasitələrinin istifadə edilməsi çox çətin olur. Və yeni ərazi olaraq, baxmayaraq ki, Azərbaycan torpaqlarıdır, ordumuz üçün bu bir yeni ərazi sayılır, xüsusən də gənc nəsil üçün, gənc komandirlər üçün və gənc komandirlərin belə bir ərazidə komanda qərargah təlimlərinin keçmiş olması bu təcrübələrin qazanılması baxımından çox önəmlidir. Çünki bölgədə hələ də bir terror təhdid və təhlükəsi var və bu cür təhlükələrin qarşısında komandir heyətinin bununla da komandir heyətinin dediyimiz sadəcə yüksək çiyinli komandirlər deyil. Yəni burada ən kiçik manqa komandirindən tutmuş ən ali rütbədəki generallarımıza qədər bütün komandir heyətinin bu cür təlimlərdən keçmiş olması, koordinasiya işlərini aparma yönündə qabiliyyətlərin qazandırılması çox önəmlidir. Rustam bəy, bir məsələni dəqiqləşdirmək istəyərdik. Daha doğrusu Müdafiə Nazirliyinin verdiyi məlumata əsasən bu təlimlər kommunikasiya vasitələrinin geniş tətbiqi ilə ərazi, xəritə və ərazinin maketi üzərindən icra olunacaq. Bu hansı təlimlərdir? Nə üçün bu təlimlərə start verilib? Nə üçün onlar icra olunur? Yəni, belə deyim, komandir heyətinin hazırlığında ən aşağı rütbədəki komandirdən ən ali rütbədəki komandirə qədər bunların hərbi qərar qəbul etmə prosesində qərar qəbul etmə inisiativ üzərinə və verilmiş tapşırıqlar üzərinə tapşırıqları yerinə yetirmə və bu tapşırıqların yerinə yetirilməsində mütləq sürətdə əməliyyatların planlaşdırılması bu xəritə üzərində, mövcud planlar üzərində həyata keçirilir. Eyni şəkildə real ərazidə komandirlərin təkrar vizual kəşfiyyat məsələləri var ki, xüsusən də döyüş sahəsinin kəşfiyyat hazırlığında və eyni şəkildə bu əraziyə çıxdıqdan əvvəl və çıxdıqdan sonra təkrar ərazi maketi üzərində maket hazırlanır və bu maketin hazırlanması, maket üzərində döyüşün bir daha koordinasiya olunması çox önəmlidir. Niyə? Çünki xüsusən də döyüş vaxtı rabitə qopuqluğu ola bilər, hər hansı bir başqa məsələlər ola bilər ki, bütün komandir heyəti, ən kiçik komandirdən ən ali rütbəli komandirə qədər bu döyüş haqqında məlumatlı olması çox önəmlidir. Bu, xüsusən də komandirlərin yaranmış vəziyyətdə rabitə qopuqluğu və hər hansı bir aradakı bir koordinasiyada çıxacaq bir zafiyyət məsələlərində komandirlərin qərar qəbul edə bilmə qabiliyyətli olması. Bu demək ki, ən kiçik komandir də ən azından yaxın tapşırıq və uzaq tapşırıq haqqındakı məlumatlı olmalıdır. Və bu tapşırıqların yerinə yetirilməsində aradakı koordinasiya edilmə məsələləri var. Və burada xüsusən də burada əgər quru qoşunları komandanlığı digər qoşun növləri ilə koordinasiya məsələləri varsa ki, hansı ki biz 44 günlük müharibədə bunu yaşadıq, orada sadəcə ordu deyil, silahlı qüvvələrimizin digər qurumları ilə ortaq müştərək əməliyyatların icra olması idi. Bu cür əməliyyatlarda koordinasiya olması çox önəmlidir. Ona görə ki, çünki koordinasiya düzgün həyata keçirilməzsə, dost atəşinə məruz qalma, dosta xətər yetirmə halları ola bilər. Yəni burada ara xətləri, cavabdehlik sahələri, döyüş sahəsinin düzgün şəkildə bölüşdürülməsi, hədəfdə hətta bölüşdürmələrin yerinə yetirilməsi və hər kəsin adət tapşırıq bilməsi çox önəmlidir. Buyurun, fikrinizi tamamlayacağım. Komanda qərargah təlimi olaraq, yəni bu təlimlər çox mühüm təlimlərdir ki, Azərbaycan Silahlı Qüvvələrində bu daima olub və bu gündə quru qoşunlar komandanlığının planına əsasında həyata keçirilir.